Salam. Coğrafiya 6-cı sinif, kiçik summativ qiymətləndirmə nömrə 500-ə nümunəvi suallara baxırıq. Birinci sual. Çökmə, magmatik və metamorfik mənşəli süxurların müvafiq olaraq ardıcıl verildiyi sıranı tapın. Deməli, bizə ardıcıl olaraq çökmə, magmatik və metamorfik süxurlar verilməlidir. A variantına baxaq. Əhəng daşı çökmə mənşəlidir, bazalt magmatik mənşəlidir, mərmər metamorfik mənşəlidir. Deməli, A bəndi bizə lazım olan qaydaya uyğundur. Digər variantlara da baxaq. Bazalt çökmə deyil, magmatikdir. Granit magmatikdir, mərmər metamorfikdir. Yalnız bazalt pozur bizdə ardıcılığı. Sonra C variantında çay daşı çökməli düzdür, amma gil magmatik deyil, almaz metamorfik düzdür. Qum çökmədir, təbaşir amma magmatik deyil, o da çökmədir. Gneis metamorfik düzdür. Torf çökmədir, amma qum daşı magmatik deyil, həmçinin granit də metamorfik deyil. Yəni düzgün cavab A bəndi. Epicentrə aid olanları seçin. Deməli, zəlzələnin iki mərkəzi olur. Yerin daxilindəki hipocentr və yerin üstündəki epicentr, yəni yer səthində ən güclü təkanlar burada müşahidə olunur. Deməli, yer səthində yerləşir. Düzdür. Ən güclü təkanlar burada müşahidə olunur. Bəli, yer səthində ən güclü təkanlar epicentrdə müşahidə edilir. Bu da düzdür. Yerin dərinliklərində toplanan güc süxurları hərəkətə gətirir. Yəni, bu zəlzələyə aiddir. Yerin daxilində yerləşir, yox, bu hipocentrdir. Üçüncü sual, cümlələri tamamlayın. Deməli, bizə deyir, magmanın soyuması nəticəsində yaranan süxurlar magmatik süxurlar adlanır. Çökəkliklərdə və düzən ərazi toplanan süxurlar çökmə süxurlar adlanır. Çökmə mənşəlidir. Bir süxurun digərinə çevrilməsini nəticəsində yaranan süxurlara isə metamorfik süxurlar deyilir. Metamorfik. İfadələrdən nüvə qatına uyğun olanları müəyyən edin. Dördüncü suala baxaq. İfadələrdən nüvə qatına uyğun olanları müəyyən edin. Deməli, bərk sulardan ibarətdir. Bərk sularda yer qabığı ibarətdir, yəni düzgün deyil. Temperatur günəşin istiliyinə yaxındır. Bəli, nüvənin temperatur günəşin istiliyinə bərabərdir. Doğru fikirdir. Dəmir və nikeldən təşkil olunmuşdur. Bəli, əsas maddələr dəmir və nikeldir nüvəni təşkil edən. Qalınlığı 1-90 km arasında dəyişir. Xeyr. Bu, yer qabığına aiddir. Temperatur 1000-2500 dərəcə arasında dəyişir. Bu da əsasən mantiyaya aiddir. Nüvəyə aid deyil. Nüvədə 6000 dərəcə qədər temperatur olur. Yəni, düzgün cavab 2-3. Sonra 5-ci suala baxaq. Vulkan külü və bomba səthə atılır. Lava tökülür. Vulkan konusu yaranır. Yer qabığına çatlar əmələ gəlir. Vulkanın konusu təbii çökülük yaranır. İsti magma yüksək təzir boğaz və çuxarı qalxır. Deməli, biz ardıcılığı müəyyən etməliyik. Deməli, ilk olaraq yer qabığında çatlar əmələ gəlir. Sonra həmin çatlar boyunca isti magma yüksək təzirlə boğaz vasitəsilə yuxarı qalxır. Deməli, bu 4 olmalıdır. Sonra vulkan külü və bomba səthə atılır. Lava tökülür, vulkan konusu yaranır. Deməli, burada 1 olmalıdır. Lap sonra vulkan konusunun təpəsində isə çökəklik yaranır. Yəni, 2, 4, 1, 3 olmalıdır ardıcılıq. Sonra 6-cı sual. Sönmüş vulkanları təyin edin. Deməli, Elbrus sönmüş vulkandır. Külüç sopqası sönmüş vulkan deyil. Ağırdağ sönmüş vulkandır. Etna fəaliyyətdə olan vulkandır. Kilimancaro həmçinin fəaliyyətdə olan vulkandır. Savalan bəli sönmüş vulkandır. İranda yerləşən. Qızılboğaz Azərbaycandakı sönmüş vulkandır. Elbrus da Qafqaz dağlarındakı sönmüş vulkandır. Yəni C bəndi düzgün cavabdır. Hekla fəaliyyətdə olan vulkandır. Kilauea fəaliyyətdə olan vulkandır. Havai dağlarındakı Böyük Işıqlı sönmüş vulkandır. Dəli dağ sönmüş. Krakatau, Mauna Loa isə fəaliyyətdə olan vulkanlardır. Yəni düzgün cavab C bəndi. Ovalıqlara aiddir. Deməli, ovalıqlar hündürlüyü 200 metrə qədər olan düzənliklər hesab olunur. Hündürlüyü 500 metrdən artıqdır bu yayladır. Xəritə yaşıl rəngdə göstərilir, bəli, doğru fikirdir. Hündürlüyü 200 metrə qədər olur, bəli, bu da doğru fikirdir. Üçüncü, xəritə qəhvəyə rəngdə göstərilir, xeyir, doğru deyil. Şahid dağları da əsasən yaylalarda rast gəlinir, düzgün deyil. Yəni, düzgün cavab 2-3. Sonra 8-ci sual. Qədim dağlara aiddir. Deməli, qədim dağlar əsasən azmeyilli olurlar və əsasən
alçaq və orta hündürlüyə malik olurlar. Səthləri çox parçalanmış olur. Deməli, burada bizə verilən cavablardan 2 və 6, yəni az meyilli və alçaq və orta hündürlüyə dağlardır. Əsasən 2 və 6 düzgün cavabdır. Digərləri isə yəni cavan dağlara aid fikirlərdir. Sonra düzənliklə yerləşdiyi batırıqları müəyyən edin. Deməli, Amazon ovalığı yerləşir Cənubi Amerikada. Mesopotamiya ovalığı Avrasiyada. Mississippi ovalığı Şimali Amerikada. Əhəqqa qaylası isə yerləşir Afrikada. Xəritədə rəqəmlərə əsasən dağların adlarını qeyd edin. Deməli, bizə 1, 2, 3, 4 və 5 rəqəmi verilib, həmin dağları qeyd etməliyik. Deməli, 1 rəqəmi ilə bizə göstərilən dağlar Avropadakı Alp dağlarıdır. 2 rəqəmi ilə Şimali Amerikadakı Appalaç dağlarıdır. 3 rəqəmi Afrikadakı Atlas dağları göstərilib. 4 rəqəmi ilə Ural dağları, 5 rəqəmi ilə isə Avstraliyadakı böyük su ayrıcı dağları göstərilib. Su ayrıcı. Deməli, bu da oldu 10-cu sualımız.